Amerika'da tam təqaüdlü və pulsuz təhsil almaq istəyirsənsə, bunu necə etməlisən? Diqqətlə və sona qədər qulaq as. Çünki deyəcəyim proqramların adını ilk dəfə dəyişdirsən. Niyə görə diqqətlə qulaq as deyirəm? Çünki çox adam pulsuz təhsillə təqaüdlü təhsil məsələsini qarışdırır. Amma sən bu videodan sonra daha dəqiq biləcəksən ki, əslində sənə hansı lazımdır. Kanala abunə ol, videonu bəyən, keçək mövzuya. Deməli, pulsuz təhsil nəyə deyilir? Təhsil haqqı ödəmirsən, amma yaşayış xərcini, dərs materiallarını özün qarşılayırsan. Daha sonra gəlir təqaüdlü təhsil. Bunda sən təhsil haqqı ödəyirsən, amma təqaüd də alırsan. Bir də var ki, mən dediyim tam təqaüdlü və pulsuz təhsil. Yəni sən həm təhsil haqqından azad olursan, həm də sənə yaşayış və digər xərcləri qarşılamaq üçün təqaüd verilir. Sənə qalan isə bu proqramlara hazırlaşıb müraciət edib gəlib oxumaqdır. Amma proqramları necə tapacağını bilmirsən, ona görə də elə bu videoya baxırsan indi. Davam edək. Amerikada tam təqaüdlü və pulsuz təhsil qazana biləcəyin proqramlar hansılardır və qalib olmaq üçün nələr etməlisən? 1. Global Leader Scholarship proqramı. Təqaüd sizin təhsil haqqını, yaşayış və səyahət xərclərini qarşılayır. Aid edildiyi sahələr isə şəhər salma, kənd təsərrüfatı, siyasiyyət, iqtisadiyyat, insan resursları və s. 2. Ağaxan Foundation təqaüd proqramı. Master dərəcəsi üçün istənilən sahəni seçib müraciət edə bilərsiniz və bütün xərcləriniz qarşılanıb sizə təqaüd verilir. 3. Join Japan World Bank təqaüd proqramı. Qəbul prosesi bir qədər çətin olsa da müraciət edib iqtisadiyyat sahəsində təhsilinizi davam etdirə bilərsiniz. 4. Columbia University təqaüd proqramı. İstənilən sahəyə aiddir və oxuduğunuz hazırki universiteti dayandırıb birbaşa başlaya bilərsiniz. Ağlınıza transferi gələcəksə, unudun onu. Transfer mümkün deyil. 5. Stanford University təqaüd proqramı. Yaş məhdudiyyəti yoxdur. İş təcrübəsi varsa üstünlük verir. Xüsusi olaraq mütləq akademik bal göstəricisi tələbi yoxdur. Amma daha böyük məbləğdə təqaüd qazanmaq üçün göstəriciləriniz yüksək olmalıdır. 6. Dünyanın ən güclü top 3 universitetlərindən biri olan MIT. Bu universitet sizə tam təqaüdlü və pulsuz təhsil təklif edir. Aid olduğu sahələr isə əsasən biznes yönümlüdür. Yəni logistik və supply chain management. Əgər texnologiya sahəsində təqaüd qazanmaq istəyirsənsə bu universitetdən, o zaman birbaşa departamentin özündəki təqaüdləri yoxlamalısan. 7. İndi daha diqqətlə qulaq as. Əgər növbəti təhsil dərəcəsini xarici ölkələrdə davam etdirmək istəyirsənsə, profildəki linkdən keçid edib xaricdə təhsil üçün ödənişli mentorluq proqramına yazıl və ölkələrin, universitetlərin araşdırılmağı, təqaüd proqramlarının tapılmağı, akademik məktubların yazılmaq qaydası və s. hər biri haqqda məlumat verib müraciətə hazırlaşdırım səni. Növbəti xaricdə təhsil alan tələbələrimdən biri də sən ol. Uğurlar!